Elementləri harda yaradırdıq? HTML-də. Dizayn harda veririk? CSS-də. Gəlirəm bura. Bax, bunu da sildirəm. Bunu da silirəm. Hər şey təzədən. Bir dənə sağ klik elədim. Folder'ı yaratdım. Məsələn, adını qoyuram CSS. Hüseyin, əlindəki işi dayandır, bax bura. Baxsan, bax göz məlumat topla. Bax, bir dənə folder yarattım. Düzdür? Sürüşdürüb atıram Visual Studio Code'a. Gəldim, bir dənə HTML yaradıram. Məsələn, index.html. Tamam. Shift-lə biri bastım, hazır kod gəldi. Düzdür? Bir dənə də CSS yaratmalıyam ki, qoşum. Gəlirəm, buraya istədiyim adı yaza bilərəm. Mən çox vaxt yazıram style. Sonra nə yazmalıyam? Nöqtə CSS. Tamam. Yarandı. CSS ehtimalinizə qoşuruq. Linklə. Harada qoşuruq? Bittegin içində. Diqqətlə qulaq as. Sən də məlumat olsun. Bu videoda çəkirəm şey. Link harada yazırıq? Gəldik bura. Link yazdım. Link CSS-ə klikləyirəm. Yəni sən gəlin dəsən ki, bunları işləyəsən, o ki, imkan var. Qoşdum. CSS-i qoşdum artıq. Məsələn, gəl bura bir dənə H1 yazdım. İçində hello yazıram. Hello world. Keçirəm CSS-ə. H1 CSS-imizi çağıraram. Ulduz başqa şeydir. Ulduz sən deməkdir, bax. Body deməkdir, hər şey. Onu kitləyəcəm birazdan. Hə. H-bar. Kodu belə yazsan da görürsənir ekranda. Tagin içində yazsan da görürsənir. Gəlib kodumuzu run eləyirəm. Run eləmək üçün burada problem çıxdı. Trust. Kodu run eləyirəm. Tamam. Tamam. Bax, tekstsiz də hello yazmışam. Tagin içində hello yazmışam. Düzdür? Mən tekstsiz yazdığım hello necə rəngini dəyişirəm, böyüdərəm falan. Gəldim bura. Necə eləyərəm bunu? Eləyə bilmirəm. Eləyə bilmirəm. Ona görə biz kodları tagin içində yazırıq ki, həmin kodlara dizayn vermək, ümumiyyətlə də hər hansı bir dəyişiklik eləmək üçün həmin tagə mən müraciət etməliyəm. Mən indi burada bu hello world-da nəsə dizayn vermək üçün H1-ə müraciət etməliyəm. Gəlirəm H1-i çağırıram. Deyirəm H1. Çağırdım. Məsələn, rəngini dəyişəcəm. Deyirəm color nə olsun? Red. Gəl baxıram, işlədi. Gördün? Mən burada linki istəyirsəm, CSS-i istəyirsəm buradan qoşmasam. İşləməyəcək. Bunu qoşmalıyım. Həmişə yadda saxlayın. Bu belə. Sonra yazın rəngini dəyişmək asan bir şeydir. Colordan dəyişirsin. Yazın arxa rəngini dəyişmək falan nəyin olacaq? Background color. Gəlirəm H1-ə deyirəm ki, sənin background'un olsun, məsəl üçün, orange. Baxıram, oldu orange. Tamam. H1 yazdı, fikir verin, bu qədərdir. Amma H1 tagi bütün ekranı tutub. Gördünüz? Yəni, mən bura gəlib H1 yazsam tərsən, içinə hello yazsam, bu nə olacaq? Növbəti H1 onun altına düşəcək. Gördünüz? H1 tagin displeyi blokdur. Bu nə deməkdir? Yəni ki, display blok nə deməkdir? Tag bütün ekranı tutur. H1 yazdın, ya altdan bir dənə H1 yazdın, o yan bayan yox, alt-alta gələcək. Yəni, bir dənə belə tag var. Span tag. Məsələn, gəldim buna ay yazdım. Bax, düzdür. Gəldim bir dənə də bunun altından, bax, burada düşdüm. Span ay yazdım. Yanına gəldim. Gördünüz? Span taginin display inline'dır. Inline nə deməkdir? Yazının ölçüsünə boydatsa, tag o qədər yer tutur. Aydındır. Gəlib span tagini çağırıram. Bax, span. Məsələn, buna background color verirəm, green. Yazı nə boydatsa, o qədər yer tutur. Gördünüz? Amma H1 isə yazı yenə boydadır, bu qədər. Amma bütün ekran tutub. Bütün ekran tutursa, buna display blok olan element deyirlər. Öz içindəki element koyda yer tutubsa, məsələn, bay yazısını görürsünüz, o qədər yer tutub.
Ona display inline deyirlər. Yadda qaldı. Gəlirəm spana deyirəm ki, sənin displeyin olsun blok. Onda bütün ekranı tutacaq. Gördünüz? H1-ə deyirəm ki, məsələn, ancaq öz yazın qədər yer tut. Ona gəlib H1-ə deyirəm ki, sənin displeyin olsun inline. Baxıram, özü qədər yer. Aydın oldu. Display inline-də display block nədir? Bu videolarda da diqqətlə baxasınız. Uşaqlar, bu atacağım video siz də bir dənə sıfırdan baxarsınız. Bunu keçməmişdim. İndi keçdim. Videodan baxarsınız. Display inline-la display bloku nədir? Və ya opacity 0, display none falan onları da göstərəcəm. Bura belə, rəngləri bildik. Düzdür? Display bloku silirəm. Display inline-ı sildim. Bunlar getdi. Gəlirəm buradan, bu spanları da silirəm, lazım deyil. Çox, belə olsun. 2 dənə H1-im var. Düzdür? Bunları bir-birindən fərqləndirmək istəyirəm. İstəyirəm ikinci H1-im olsun göy rəngdə. Birinci H1-im olsun qırmızı rəngdə. Necə eləyərəm? Düz. Səncə necə eləyərəm? Yadında qalmayacaq, dinəməsin bilmirəm. Başa salacam, ümumiyyətlə. Background-da sizin çaşdırmaz. 2 dənə H1-im var. Cama da hello world yazın, bir-birindən fərqlənməsin. Hello 1 yazın buna. Buna hello 2 yazın. Tamam. 2 dənə H1-im var. İkisinin də rəngi qırmızıdır. Amma istəyirəm ki, birinin rəngi göy olsun, birinin rəngi qırmızı olsun. 2 dənə təqi bir-birinə necə fərqləndirərəm? Class-la və yaxud ID ilə. Class ID nədir? Attribut. Düzdür? Class-la ID-nin fərqi nədir? Kim deyər? Hamıya aiddir sonra. Düz. Bilən yoxdur. Hə. ID şəxsiyyət vəsiqəsində hər də fin kod var orada. Şeydir. Hər də fərqlidir, axı heç kim eyni deyil. ID elə bir şeydir. ID-ni burada versən eyni ad işləyəcək ha, amma yəni qəbul edilməzdir, olmaz. ID təkrarlanmır bir şey. Gəlirəm bax H1-ə, class verirəm. Klassına verirəm, məsəl üçün red. Gəlirəm bunun klassına verirəm. Blue. Adlar, klası nəyə uyğun qoydun? Adlara uyğun qoydun ki, orada elə çağır. Bax, elə heç sən dəyişməyib, düzdür? Görsənsin. İkisi niyə qırmızıdır? Çünki mən gəlib CSS-də H1 tegini çağırıb, color-ını red vermişəm, düzdür? Mən buna bir-birinə fərqləndirmək üçün nə edim? Class verdim, düzdür? Mən gəlib həmin classla çağırsam, onları bir-birinə fərqləndirəcəm. Class'ı da çağıracam. Bunun adı nədir? Red. Mən bura gəlib belə yaza bilmərəm. Mən bura gəlib nöqtə red yazmalıyam. Tamam. Klası nöqtə ilə çağırırıq. Çağırdım. İstəyirəm ki, birinci H1-in rəngi nə olsun? Qırmızı. Verirəm color-ını red. Baxıram, oldu qırmızı. Class nöqtə ilə çağırılır, yadda saxlayın. Sonra bu H1-in rəngi olacaq göy. Gəlirəm, neyinirəm? Nöqtə blue yazıram. Color-ını verirəm, blue. Oldu göy rəngdə. Sonra istəyirəm bundan sonra 4 dənə H1 yaradım. Təzədən ikisinin rəngi olsun qırmızı, ikisinin rəngi olsun göy. Gəlirəm bir dənə H1 yazıram. Buna verirəm hello 3. Bunun rəngi olacaq qırmızı. Düzdür? Buna gəlib class verirəm təzədən red. Nəyə görə? Onsa red classını çağırıb bir dəfə color nə vermişəm red. Artıq həmin dizayn buna da aid olacaq. Siz buna gəlib başqa class verib təzə həmin class çağırıb color red verməyə ehtiyac yox. Çünki əlavə vaxt aparırsınız. Düzdür? Bir dəfə yazmışsanız həmin class elə buna verib buna da aid olsun. Oldu bu da qırmızı. Məsələn, bu təzədən bir dənə H1 yaradır. Bunu mən hello 4 yazıram. Bunu da istəyirəm ki, rəngi olsun göy. Gəl buna class verirəm, təzədən blue yazıram. Artıq oldu göy. Nəyə görə? Çünki bu klassları burada çağırıb o rəngləri vermişəm. Başa düşürsən Hüseyin? Asandır. Görək də. Tamam. Oldu belə. Bura aydındır. Class nə oldu? Atribut. Elementləri, eyni təqləri bir-birindən fərqləndirmək üçün class atributu verib istədiyimiz dizaynı verə bilərik. Bir-birindən fərqləndirmək üçün. Daha sonra, burada class adı çox ola bilər uşaqlar. Bax, təkcə bir ad ola bilməz. İstəsən çox verə bilərsən. Keçsin ikinci adı yaza bilərsən. Məsələn, yazdım ikinci ad red bir məsələ.
üçüncü adı verə bilərsən. Yəni burada çoxlu klass ola bilər. Yadda saxlayın. Harda görsəz elə bilməyin ki, səhv ola bilər. Tamam. Klass haqqında bu qədər. Sonra var ID. Məsələn, gəldim burada bir dənə haşit yaratdım. Buna yazdım var. Cəb baxın. Bu burada. Bir də var ID uşaqlar. ID atributu. Bu da ID yazdım. Məsələn, buna yazıram. Nə yazar? Orange. ID. Düzdür? ID-dir. Mən istəyirəm bunun arıncı eləyim. Keçirəm CSS-ə. Sonra bunu edə diqqətlə baxarsın. Tamam. ID necə çağırırıq? Yadında. ID. Klassını necə çağırırıq? Nöqtə ilə. ID necə çağırırıq? Nə işarəsi var idi orada? DS. Telefonda var DS. Shift ilə 3-ü basıram. ID-nin adı nə idi? Orange. Səbəb Orange yazıram. Все. Color-ın verəndən, məsəl üçün orange. Başlayıram ki, oyun görürüm. Baxıram, artıq oldu orange-dir. Gördünüz, başqa rəng verin, çaşacaqsınız. Belə bir şey. Oldu bu rəng. Gördünüz. ID də belədir. Məsələn, amma gəlib siz burada təzədən haşit yaradıb, buna yenə ID verib, burada orange yaza bilmərsiniz. ID təkrarlanmır. Hüseyin. Baxın, hamıya aiddir. 2 dənə red klassı verə bilərəm eyni və daha çox. Yəni, klass təkrarlana bilər. Bir addan, bir klassdan necə istifadə edə bilərsən. Amma ID hərənin özünə aid olan bir şey. Kod. Bir dənə olmur. Düşdün? Yəni, belə gəlib 2 dənə ID verə bilməz uşaqlar, yad saxlayın. Verəcəksiniz, işləyəcək ya, amma olmaz. Düzgün deyil. Sonradan problem yaradır. ID klass haqqında çatışmayan bir şey qaldı. Tamam. Klassın nöqtə ilə, ID-ni ilə çağırırıq? DS işarəsini. Shift-lə 3. Buradan sharp deyirlər əslində. Sharp. Tamam. ID klasslar bu qədər. Gəldik bura. Rəngləri dedik, background dedik. Bunları silirəm. Bunları silirəm. Tamam. Keçdik indi nələrə? Yazını böyüdüb kiçiltməyə. Yazı necə böyüdüb kiçildirik? Bunları da silirəm. Bir dənə H1 yazıldım. H1. Hızlı. Burada gəldim. Bunları silirəm. Bir dənə H1. Qalsın burada. Yazı necə böyüdüb kiçildirik? Font size ilə. Font size. Gəlirəm bura. Font size. H1 həmişə yarananda 32 piksel yaranır. Yəni sən gəlib H1 yarananda ölçüsü 32 piksel olur. 32 piksel. Bax, H1-in boyuna bax bir dəqiqə. Gördünüz? Və gəlib 32 piksel yazır. Nəsə dəyişdi? Yox. Amma gəlib bir dənə bura 33 yazır. Gördün, dəyişdi. Yarananda 32 olur. Tamam. Böyütmək istəyirəmsə font size məsəl üçün yazıram 68 piksel. Böyüdü. Kiçiltmək istəyirəmsə gəlib 32-dən az yazır. Məsələn, yazıram 10 piksel falan. Oldu. Məsələn, kiçildəndə. Font size nə oldu? Yazını böyüdüb kiçiltmək. Aydındır. Font size-ını sildirəm. Qalsın 33 piksel məsələn. Sonra yazını nazikləşdirib qalınlaşdırmaq olur. O nə ilə olur? Font weight. Gəlirəm bura. Font weight yaz. Font weight 100-dən 900-ə kimi olur. 100 ən nazik, 900 ən qalın deməkdir. Və bura 100 yazıram. Oldu nazik. Bura gəldim, 900 yazıram. Oldu qalın. Aralarını 700, 800, 600 onları özünüz uyğun, yəni yaza bilərsiniz harda görsəz. Font weight nə oldu? Nazikləşmə, qalınlaşdırma. Burada font weight boldur da var. O da yəni qalın demək. O belə qalın, o da qalın. Bold da qalın. Bunlar qalın. Mən çalışıram o font weight 100-dən 900 arası yazım. Yəni bold işlədirəm. Daha sonra font weight də bildik. Font family var uşaqlar. Font family. Bir yazının şriftini dəyişdik. Bax, font family. Məsələn, bura gəldim. Times şrif yazdım. Dəyişməli. Keçirəm bura font family Verdana. Verdana dəyişəcək. Oldu, və dəyişdi. Bu yazının şriftlərini dəyişir. Aydındır. Bu font family. Daha sonra font yazıram, baxıram. Style var, font style. HTML-də sağa doğru əyilən yazı hansı tag ilə yazılır?
Düzdür. CSS-də həmin dizaynı biz gəlib font style italic verərək həmin teki sağa doğru əyə bilərik. Font style italic yazını sağa doğru əyir. Danışa bilmirəm. Bir dəqiqə uşaqlar. Davam edirik. Şimdi bura nəyi başa salırdı? Yazının yazını sağa doğru əymək. Font style italic yazanda yazı sağa doğru əyilir. Buna da aydındır fontlarla. Tamam. Rəngləri dedik, background dedik. Display inline block da bildiyiz nədir? Veya. Tamam. Bir şey göstərim. Opacity-ni göstərim. İnşallah bayaq opacity, display block, display inline'da kimin çətinliyi qalsa təzədən baxa bilər. H1 buradadır, düzdür? İstəyirəm H1 görsənməsin, amma yerini qoruyub saxlasın. Görünməz olur, amma yeri oradadır. Opacity 0. Bax, opacity 0. Yalıqın. H1 oradadır, amma görsənmir. Amma haradan bilirəm oradadır? Sağ klik edirəm. Inspectə girirəm. Inspectə girməyin qısa yolu bir dənədir uşaqlar. Ctrl-la Shift-i basıb saxlayırsınız. Z hərfini basırsınız. Inspectə girir. Bax, burada elements, HTML-dir. Gördünüz? Hə. Hı? Hə. Buranı. Hə. Sağ klik edirsən, inspectə girirsən. Burada sizində pasmatrik kod yazılır. Yəni, ən axırıncıdır. Dili bilməsəz, ən axırıncı şeyə girirsiniz burada. Kliklədim, açıldı. Bir də bunun qısa yolu var. Ctrl-la Shift-i basıb saxlayırsan, Z-ni basırsan, açır. Ctrl Shift bas saxla, Z-ni bas, açır. Burada element var, bu HTML uşaqlar. H1-in üzərinə gəldən, burada görürsünüz, göyüb nəsə olur. H1 oradadır, yerini qoruyub saxlayıb, amma görsənmir. Üzərinə klikləyirəm, CSS kodlarda sağda olur. Görürsünüz, styles. Hüseyin, bura bax. H1-in üzərinə kliklədim, burada sağda CSS kodları açılır. Gördünüz, styles. Bu CSS kodlardır. Bu videoya hamı evdə diqqətlə baxar. İndi burada işləyirsiniz, buna təzədən baxarsınız. Burada daha ətraflı, yəni hər şeyi burada olan kimi açıqlayıram. CSS kodları sağdadır. H1 üzərinə gəldim, yerini qoruyub saxlayıb, amma görsənmir. Opacity 0 budur. Təzədən göstərmək üçün ya bunu siləcəm, görsənəcək. Ya da hoverda göstərmək üçün hoverda gəlib opacity 1 yazıb göstərirsiniz. Biraz şəffaf olmağı istəyirsinizsə, opacity 0.5 verərəm. Belə bir şey olar. Tamam. Sonra, amma bir şey istəyirsiniz təmiz görsətməyəsiniz. Həm də yerini qoruyub saxlamasın. Onda display none verirsiniz. Display none. Gəlirəm, girirəm inspectdən. H1-in üzərinə gəlirəm. Nəsə oldu ekranda? Yox. Yəni, heç göstərmir. Yerini qoruyub saxlamır. Display none. Display none verdiyin elementi, bax, display none verdiyin elementi göstərmək üçün display block verməlisən. Məsələn, hoverda gəlib display block versən, o görsənəcək. Tamam. Bunu belə silsəm, o təzən görsənəcək. Display none verdiyini display blockla göstərə bilirsən. Opacity 0 verdiyini opacity 1-lə. Bura aydındır. Bir də var üçüncüsü, visibility. Visibility hidden. Hələ yazmıram. H1 görsənir. Gəl, bura hidden yazıram. H1 görsənmir. Üzərinə gəldim, yerini qoruyub saxlayıb. Bu da opacity oxşayır. Təzdən visibility hidden verdiyini elementi göstərmək üçün visibility visible verirsən, göstərir. Bu kodları dəfələrlə biraz yazmalısınız, yadda qalsın. Bilirəm, biraz yaddan çıxacaq. Bu videoya yəni diqqətən baxarsınız. Və təzədən görsətdi. Gördünüz? 3 yolu var. Elementi yığışdırıb təzədən göstərməyin. Bu haqda da bu qədər. Tamam. Gəldik bura. Keçdik məsafə verməyə. Məsafə verməyə. Məsafə vermək 2 cür olur. Mərzin padding. Mərzin çöldəndir, padding içərdəndir. H1-i soldan sağa gətirmək istəyirəm. Çöldən məsafə verəcəm. Yazıram mərzin left 100 piksel. Gəldi soldan sağa. Piksel kiçik ölçü var, piksel. Burada var faiz, var VH. Faiz əsasən bizlərdə istifadə olunur. VH da ki, əsasən heytlərdə istifadə olunur. Yəni, böyük heytlər verəndə. Biri var 600 piksel yazacam, biri də var yazacam, məsələn, 80 VH. Tamam. Sonra, yuxarıdan çöldən məsafə vermək, mərcin top. Məsələn, yazıram 100 piksel.
Yuxarıdan aşağı gəldi. Tamam. Sağdan sola gətirmək margin right'dır. Bir də var margin bottom uşaqlar. O da aşağıdan yuxarı gətirmək. Margin bottom. Tamam. Yazsam aşağıdan yuxarı qalxacaq. İndi burada yazmıram çünki margin top yazmışam. Bir də bunun qısa versiyası var. Necə yaza bilərsiniz? 3 dənə sətir kod yaz. Bunun qısa versiyası belə yaza bilərsiniz. Margin yazıram. 4 dənə qiymət yazacağam. Yox, auto yox. Margin top verəcəm, bir də right, bir də left verəcəm, düzdür? Və ya 2 sətir kod yazdım axı. Bir margin top, bir də margin left. 2 sətir kod oldu. Bunu bir sətir kodda yaza bilərəm. Margin yazdım. Margin yazanda yazılacaq kodlar saat əqrəbi istiqamətində işləyir. Bu nə deməkdir? Saatda ən yuxarıda nə yazılıb? 12. Sağda, ortada 3'dür, aşağıda 6'dır, solda 9'dur. Düzdür? 4 dənə qiymət var. Burada 4 dənə qiymət yazanda birincisi yuxarıdır, ikincisi sağdır, üçüncüsü aşağıdır, dördüncüsü soldur. Tamam. Məsələn, yuxarıdan 100 piksel verəcəm. Birincisi yuxarı ilə, düzdür? Yazıram 100 piksel. Sağdan ölçü verəcəm məsələn? Yox. Onda ara qoyuram 0 yazıram. Aşağıdan nəsə verəcəm? Yox. Onda da 0 yazıram. Bir də soldan verəcəm. Düzdür? Gəlib yazıram məsələn 200 piksel. Bu oldu yuxarı, sağ, aşağı, sol. Baxıram, oldu. Tamam. Bu qısa versiyadır. Bir də var belə bir şey. Margin yazdım təzədən. Yuxarı ilə aşağı eyni olacaq, sağla sol. Məsəl üçün belə yazıram da. Bu yuxarı 100 piksel. Bu sağ 50 piksel. Aşağıdır 100 piksel. Soldur 50 piksel. Düzdür? Bax, yuxarı ilə aşağı eynidir. Düzdür? Sağla sol eynidir. Düzdür? Onu da belə yaza bilərik. Bax, bu 100 piksel oldu yuxarı aşağı. 50 piksel oldu sağ sol. 2 dənə qiymət yaza bilərəm. Əgər sağla sol eynidirsə və yuxarı ilə aşağı eynidirsə. Birinci yazdığım yuxarı aşağı olacaq. İkinci yazdığım sağ sol. Oldu. Bu da aydındır. Bu margin. Margin nə oldu? Söldən məsafə. Bir də var padding. Gəldim bura. Paddingi burada başa salacağım. Bir dənə div yaradıram. H1 atıram siləcəm. Qalsın burada elə. Divi çağırdım burada. Divə bir dənə ölçü verəcəm ki, kvadrat formasında olsun. Uzunluq bizlə verilir. Uzunluq nədir? Soldan sağa olan ölçü. Bir də var hündürlük. O da yuxarıdan aşağı. Yox. Height. Height. Uzunluq soldan sağadır. Bir də yuxarıdan aşağı olan ölçü, uzunluq. O da hündürlük adlanır. Düzdür? O height ilə olur. Birinci soldan sağa ölçü verəcəm. Məsələn, verirəm bizlə. Bu bizlə verilir. Kvadrat düzəldəcəm. Hər tərəf eyni olmalıdır. Düzdür? Yazıram 200 piksel. Bir də hündürlüyünü verəcəm. Bu da height ilə yazılır. Yazdım 200 piksel. Tamam. Bir də kvadratın görünməyi üçün arxa rəng verəcəm. Background color verirəm. Məsələn, verirəm buradan brown. Tamam. Gəlib baxıram. Bir dənə belə kvadratım var. Düzdür? Necə düzəltdim bunu? Biz budur. Height budur. Aydındır. Kvadratı düzəltdik. İstəyirəm kvadrata kənar xətlərin, burada ucların yumru eləyim. Necə eləyirdik? Border, radius. 5 piksel. Oldu, kənarları yumdu. Var border radius 100%. Bu bir şeyi dairə eləyir. Bax, yumru elə. Gördünüz? Border radius bu. Mən 5 piksel yazdım, kənarları biraz yumru olsun. İstəyirəm kənar xətləri olsun. Bu border ilə yazılır. Yazıram border. Məsələn, yazıram 3 piksel. Bu xəttin qalınlığı olacaq. Solid düz xətt deməkdir. Bir də xəttin rəngini verirəm. White. Kənarları görsənməyəcək. White. Buna verirəm qara renk. Hə. Border budur. Kənar xətt deməkdir. Bax, 3 piksel xəttin nazikliyidir. Solid düz xətt deməkdir. Bax, düz xətti görürsünüz. Xəttin növü deməkdir. Bir də var rəngi. Məsələn, burada solidin yerinə dotted var. Dashed var. Double var. Double 2 dənə xətt deməkdir. Bax. 2 dənə xətt var. Görürsünüz. 2 dənə xətt var. Məsəl üçün, dotted var. Görürsünüz, nöqtəli xətt. Yəni, biz solid yazırıq, düz xətt olsun. Aydındır. Kənar xəttində verdim. Gəlirəm bura, H1-i götürürəm, qoyuram divin içinə. Divin içinə qoydum. Gəlirəm bura.
H1'in buradan kodlarını açıram. Comment atmağı bilirsiniz də, yəni seçdim, kontrolla slash-i basıram comment. Hə? Bax, təzədən göstərirəm. İstəyirəm bu kodu silməyim. İstəyirəm bu kodu silməyim, qalsın burada, sonra təzədən istifadə edəcəm. Onda kodu seçirsən, kontrolu basıb saxlayırsan, bir də slash var, əyri xətt. Shift-in solunda. Belə əyri xətt var. Bilmədinsə, oradan göstər görürsün. Yox, o deyil. Kontrol basırsan, bir də bunu basırsan. Bu kommenti atmaq adlanır. Bax, seçdim bunu. Bax, seçdim. Kontrol bas saxladım, bir də slash-i bastım. Atdı kommentə. Kodu silmirəm, amma işləmir. Baxıram ki, bax, işləmir. Komment atmaq. Mən burada bax, H1 atmışdım kommentə. Təzədən kommentdən çıxartmaq istəyirəm. Seçirəm bunu. Kontrolla slash-i basıram, açdım. H1 bunun içində düzdür. H1-ə gəlib deyirəm ki, burada mərcini silirəm H1-dən. Bu belə olsun. Tamam. Mərcini bildiyində padding var. Padding içərdən məsafədir. İçərdən məsafə vermək üçün böyük elementi verirsən ki, içindəki element arasında hərəkət etdirəsən. İstəyirəm H1-i biraz soldan sağa gətirim. Gəlib tipə deyirəm ki, padding left. Məsələn, verirəm 30 piksel. Gəldi. Gördün? Sonra. Məsələn, yuxarıdan aşağı gətirmək istəyirəm. Gəlib yazıram padding top. Bir 30 piksel. Gəldi. Gördün? Divdə böyüyür. Bu padding burada belə problem olur. Padding içərdən məsafədir. Mərclə eyni yazılır. Top, left, right, bottom. Aydındır? Hə? Sən baxırsan, mərcin paddingi bildik. Düzdür? Gəldim bura. Bunu silirəm. H1-i də buradan silirəm. Ömər burada da istəyir. Ömər burada istəyir. Gəldik bura. H1-i sildim buradan. Bir dənə şəkil qoyacam divin içinə. Gəldim bura image yazıram. Məsələn, bu şəkil. Sağ klik edirəm, copy image adres. Gəlib divin içinə image açıram. Şəkili qoydum bura. Düzdür? Gəlib baxıram ki, şəkil çox böyük gəlir. Divdən çölə çıxdı. Və ya kodda yazmışdım. Necə edirdim ki, şəkil divdən böyük olmasın. Divin içində otursun, divdən çölə çıxmasın. Düz. Gəlib deyirəm ki, divin içindəki image sənin bizim olsun 100%. Heightin də olsun 100%. Oldu şəkil. Divin içində. Şəkli bir də dartmaq üçün şəkil sıxıla bilər. Gəlirəm şəkilə deyirəm ki, object fit cover. Şəkil görür dartılıb, bayaq sıxılmış. Object fit cover dartmaq demək. Atıl şəkil. Stretchli. Tamam. Hazırdır burada. Border radiusdakı bayaq overflow hit'in yadınızda. Burada olmadı əslində. Göstərəcəkdim. Border radius vermişdim, amma şəklin küncləri gəlib divin üzərinə çıxırdı, dördbucaq oldu. Onun qarşısını necə alırdım? Divə gəlirdim, overflow hidden yazırdım. Düzdür? Bu da bildiniz. Başqa. Margin padding getdi. With height. Şəkil belə qalsın. Biz nə oldu? Soldan sağa olan uzunluq, height nə oldu? Yuxarıdan aşağı olan hündürlük. Bizi çox vaxt piksel və faizlə yazırıq. Heyti isə çox vaxt piksel və BH ilə yazırıq. Ancaq nə vaxt faizlə yazırıq? Bəli, eşidirəm. Dərsdən çıxmaq olar, gələn Olar. davamlı. Olar. Sağ olun. Sağ ol. Sağ olun. Sağ ol. Hə. Kimsə qala bilirsə qalsın, getməlisə getsin. Tamam. Problem yox. Qurtardınız. Kimlər videonu davam elətdirdik? Harada qalmışdıq? Gəldik bura. Şəkli birinci içinə qoymağı falan bu problemləri aradan qaldırdı. Düzdür? Kənar xətti də bildiniz, kənarın yumru eləməyi də bildiniz. Tamam. Disheyti də bildiniz, margin padding də bildiniz. Tamam. Display non-display block, opacity 0, opacity 1, visibility hidden, visibility visible. Bunları da bildiniz. Bildin? Visibility hidden neyinirdi? Hidden gizlətmək, visible göstərmək.
Opacity 0 gizlətmək, opacity 1 göstərmək. Display none itirmək, display block göstərmək. Fərqləri nə idi? Opacity 0 verəndə element görsənmir, amma yerini qoruyub saxlayır. Display none verəndə element görsənmir, yerini qoruyub saxlamır. Visible hidden verəndə element görsənmir, yerini də qoruyub saxlayır. Fərqləri bunlardır. Əsas bir dənə kodçuluqlarını göstərirəm sizə uşaqlar. Gəldik bura, keçdim HTML-ə. Buradan hər şeyi silirəm. Gəldim CSS-ə, buradan hər şeyi silirəm. Bir dənə şey düzəldəcəm. Bax, bir dənə nav, bir dənə section, hər şeyi başa salıram, bundan gedirik. Bir dənə nav yaratdım. Bir şey təkrarlanmırsa ona class verməyin. Məsəl üçün, bir dənə olacaq da web saytımızda nav. Gəlib ona class verməyə ehtiyac yoxdur. Demirəm, səhvdir. Amma ehtiyac yoxdur. Bu navı yazdım. Gəl burada navı çağırıram. Navını eləməliyəm. Bütün ekran turda nav, düzdür? Bizim verirəm 100%. Bir də ki, hündürlüyü olur. Onu da heytlə verirəm. Təxmini bir olur 10 verir. Bir də navımızın arxa rəngi olacaq. Background color black olacaq. Baxıram, hazır. Kənardakı boşluqları necə silirdik? Hə? Düzdür. Çıxdım bura. Ulduz qoydum. Margin 0. Padding 0. Box sizing. Border box. Hazırdır. Tamam. Hə. Ulduz nə deməkdir? Hər şey. Bütün ekrandakı hər şeyə aiddir. Va. Gəldim. Ulduz səndə bax body. Çünki hər şey body'nin içində yazırıq axı. Mən bura gəlib bax. Body'də yazsam eyni şey. Nəsə dəyişdi? Yox. Yəni mən ulduz yazdım. Ulduz body deməkdir. Tamam. Çünki bütün ekran nə görsəm hamısı body'nin içindədir axı. Düzdür? Ona görə. Bu body deməkdir. Məsələn, navımızda olsun bir dənə H1, sağda da olsun bir dənə ul. Gəlin navın içində bir dənə burada. H1 yaradıram, içində məsələn yazıram star. Qara rəngləri görsənməyəcək. Bir də nə olacaq? Sağda ul olacaq da məsəl üçün. Hə? Nədir? Neyniyib? Necə yəni? H1-in içində bir ümumiyyətlə yazı yazmışam. Məsələn, gəl bura hello yaz. Yazıdır, ümumiyyətlə yazıdır. Sonra sağda bir dənə ul olacaq. Gəl ul açıram. Bunu belə yaza bilərik. İçində li vurulsun 3. Ulun içində 3 dənə li açsın. Belə. Gəldim bura məsələn yazıram. Hamısına home yazacağım. Gəlirəm bura. Alt düyməsini basıb saxlayıram. 6. Buna klikləyirəm, buna klikləyirəm. Gəlirəm burada home yazıram. Home. Bax. Dedim. Bax. Hamısını silirəm. Alt düyməsini basıb saxlayırsınız 6. Basıb saxlayandan sonra gəlirsiniz, bu bir-bir bunları klikləyirsiniz. Yəni sönsün, hə. Bax, buna klikləyirəm birinci, yanıb sönür. Sonra alt düyməsini basıb saxlayırsan. Bax, buna da klikləyirsən, buna da klikləyirsən. Gördün? Sonra altı buraxırsan, yazılı yazırsan. Üçünə də birdən yazır. Hamısı qara rəngləri görsənməyəcək. Gəlib deyirəm ki, navın içindəki H1. Navın içindəki H1 yazdım. Bura H1 yazma. Nəyə görə? Çünki başqa bölmədə də H1 olacaq. Mən gəlib bura H1 yazıb çağırıb nəsə kod yazsam, qatışacaq kodlarımız, düzdür? Ona görə navın içindəki H1 yazdım. Rəngini ağ eləyirəm, color'ını white verir. Baxıram, oldu. Ulun rəngini dəyişəcəmsə, gəlib deyirəm, navın içindəki ul. Sənə də color'ın white olsun. Baxıram, bu da hazır. Tamam. İndi H1 ilə ulu yan-bayan gətirməliyəm. Belə bir kod var idi. Display inline block. Display inline block bu yazılmır əslində, bu göstərən mənası nədir? İki də elementi yan-bayan gətirmək üçün, yəni bir neçə elementi yan-bayan gətirmək üçün, həmin elementlərə gəlib display inline block yazanda onlar yan-bayan gəlir. Amma burada 2 sətir kod yazdıq, düzdür? Bunu necə qısalda bilərəm? H1 ilə ul nəyin içində yerləşir? Nava nə yazsam H1 ilə ul yan-bayan gələcək. Bəli. Nə yazırdı? Bir şeyi yan-bayan gətirmək üçün bu elementə nə yazırdı? Display flex. Display flex. H1 ilə ul yan-bayan gəldi. Liləri necə yan-bayan gətirərəm? Lilər nəyin içində yerləşir? Ula nə yazacağım? Fikirləşməli deyilsə burada bax. H1 ilə ul nəyin içində yerləşir? Nabın. H1 ilə ulu necə yan-bayan gətirdim?
Display flex. Böyük elementi display flex verdim. İçindəki elementlər yan-bayan gəldi. Lilər nəyin içində yerləşir? Ula display flex versəm, yəni hamısına eyni kod yazırsınız da, yəni eyni funksiyonallığı daşıyırsa eyni kod yazmalısınız. Display flex. Lilər yan-bayan gəldi. Düzdür? İndi H1 ilə ul arasında məsafə verməliyəm. Ona necə verməliyəm? Böyük məsafə verəcəm. Düz. Gəl kiçik məsafələr vermək üçün istifadə olunur. Nava gəldirəm, deyirəm justify content space between. Justify content space between nə edir? Soldakı elementi sol hissəyə sıxır, sağdakı elementi sağ küncə sıxır. Yalnız aralarında məsafə verir. Bir də var justify content space around. Around nə edir? Həm kənarlarına, həm də aralarına məsafə verir. Bizə hansı daha məqsədə uyğundur? Yalnız aralarında məsafə vermək. Bir də var gap. Gap nədir? Kiçik məsafə vermək üçün. O lilər iç-içə girib, düzdür? Lilər arasında necə məsafə verərəm? Justify content space between burada yəni məqsədə uyğun deyil. Gap verərik. Gəl lilər onun içinə yerləşir. Hüseyin, bax da Hüseyin. Oynayırsan axı. 15 piksel yazdım. Nə oldu? Lilər arasında məsafə oldu. Gördünüz, kiçik məsafə. Burada nöqtələr var. Necə itirərəm? Yox. Sən düz deyil. Hə. Gəlirəm, ula deyirəm ki, leave, style, none. Text decoration A teginə aiddir. Style, none. Yuxarıdan aşağıdan hər şeyi necə ortaya gətirərəm? Düzdür. Gəlirəm, nava deyirəm ki, align, items, center. Hər şey yuxarıdan aşağıdan ortaya gəldi. Düzdür. Sonra H1-i soldan sağa gətirmək istəyirəm, ulu sağdan sola gətirmək istəyirəm. Necə eləyərəm? Və yaxud məsafə kodu keçdik. Məsafə. Yox, o elementlər arasında məsafə verməkdir. Mən birini soldan sağa gətirəm, birini sağdan sola gətirirəm. Çöldən məsafə vermək nə idi? Düzdür. Ya padding, ya margin. Marginlə necə yazaram bunu? H1-ə gələrəm, nə yazaram? Margin, nə? Aşağı. Gəlirəm H1-ə, margin, bu left yazıram, məsələn 100 pixel. Düzdür. Gəldi bura. Buna gəlib deyirəm ki, margin, right 100 pixel. Burada gəldi bura. Düzdür. 2 dənə sətir kod yazdım. Bunun daha qısa versiyası belə yazarım. H1 ilə ul nəyin içində yerləşir? Navın. Nava gəlib deyərəm ki, padding left 100 pixel. Düzdür. Bir də padding right 100 pixel. Burada da 2 sətir kod yazdım. Düzdür. Bunun daha qısa versiyasını necə yaza bilərəm? Gəlirəm, bura padding yazıram. Yazıram yuxarıdan aşağıdan 0, sağdan soldan 100 pixel. Aydındır. Yazılarımın şriftini dəyişəcəm. Gəlirəm, bütün proyektimi aydınlayacağım. Yazıram font family və yaxud keçdik. Şan şerif verdan. Baxıram, hazır. Düzdür. Məsəl üçün, 2 dənə home yazsın, rəngim başqa rəng eləyəsən. Digər liylərdən fərqləndirməliyəm. Fərqləndirmək üçün eləyirdik, class verirdik. Gəlirəm liylərə burada. Və bu ikisinə burada class verir. Yazıram class, məsəl üçün verirəm burada, nə verək buna rəngini? Gray. Burada class verirəm gray. Keçirəm CSS-ə, yazıram navın içindəki gray class. Sənin color'ın olsun gray. Çox boz oldu. Gəlib biraz buradan açırım. Aydındır. Classla verib digərlərini liylərdən fərqləndirdim. Bu bizim navımızın strukturu. Gəldik bura. Navdan sonra bir dənə section yaradıram. Section. Section'a class verirəm. Adını qoyuram, məsəl üçün about. Hüseyin, bu class necə çağıradın? Yox. Class necə çağırıq Hüseyin? Bayaq keçdim axı. Elementləri bir-birinə fərqləndirmək üçün nə verirdik? 2 dənə atribut var idi. Class, ID. ID. Classla ID-nin fərqi nə idi? Class təkrarlana bilər, ID təkrarlana bilməz. Məsəl üçün, hər kəsdə şəxsiyyət vəsiqəsi var, düzdür? Və hamıda fin kod var orada, düzdür? Amma hamıda fərqlidir, heç kimdə eyni deyil. Bu ID təkrarlana bilməz. Amma class təkrarlana bilər. Hardan təkrarlana bilər dedik? Ayrıca burada 2 dənə class adı eyni vermişəm. Və buradan elə yəni, təkrarlana bilir. Klassı ilə çağırırıq bayaqdan. Nə ilə çağırmışam klassı? Nöqtə ilə.
İndi mən section'a class vermişəm about. Gəlib nə yazacam? Nöqtə about. Düzdür? Bunun birinci nəyini verəcəm? Uzunluğunu və hündürlüyünü. Uzunluğuna yazıram 100. Bütün ekran tutsa nə yazırıq? 100%. Hündürlüyü istəyirəm ki, bütün ekran tutsun. Yox, yarısını tutsun. Bütün ekran 100-dür, yarısı 50-dir. Yazıram 50 VH. Heç ilə yazılır, düzdür? Yazıram 50 VH. Bir də görünmək üçün nə etməliyik? Arxa rəng. Background color verirəm. Məsələn, verirəm formalıyla. Gəlib baxıram, section'ım hazır. Niyə burada belə oldu? Çünki nabın içinə qoyub. Bu nabdan söyle. Bu bizim section'ımız. Düzdür? Section içinə bir dənə H1, bir dənə paragraf, bir dənə A tagi qoyacam. Gəlirəm bura. Section içinə bir dənə H1. Bura yazdım, məsələn, hello. World. Sonra bir dənə paragraf qoyuram. İçinə Lorem məsəl üçün 8 yaz. Bir dənə də A tagi qoyuram. İçinə yazıram məsəl üçün sen. Tamam. Üçü də burada. Yazıları ortaya etmək necə olurdu? Bayaq dəfələrlə dedik. Səhv. Düz. Display flex eləyir. Yan bayan gətirir. Yazıları ortaya etmək üçün hamısı nəyin içində yerləşir? Section'ın. Gəlib section text align center verəndə içindəki yazılar soldan sağdan ortaya gəlir. Daha sonra yuxarıdan aşağı gətirmək üçün nə edərəm? Section'a gəlib içəridən yuxarıdan məsafə verərəm. Yazaram padding 40 piksel məsələn. Gəldi bura. 40 azlı verirsən bir 70. Gəldi bura. Tamam. H1'in bütün hərflərini böyük eləyəcəm. Gəlib deyirəm ki, section'ımın içindəki H1. Gördüyün, yəni section'ın içindəki H1 çağırdım. Tək H1 yazmadım. Buna clean kod deyirlər, təmiz kod yazmaq. Sonradan çox problem çıxmır. Həm də yazdığın kodu başqası rahat başa düşür. Buna clean kod məntiqi deyirlər. Məsəl üçün, biz Hindistanların yazdığı kodu başa düşə bilmirik. Yəni, ciddiyəm. Onların öz yazdıqları kodu digərləri də başa düşmür. Ancaq özləri başa düşür. Onlar hərəsi özləri üçün kod yazır. Sırf özləri başa düşsün. H1 yazdıq. H1'in bütün hərflərini böyük eləmək istəyirəm. Necə edirdik? Text transform uppercase ilə bütün hərflər böyük olur. Oldu. Yazını biraz böyütmək istəyirəm. Necə böyüdürdük? Font size-la. Gəldim bura font size məsələn verdim 50 piksel. Bu da hazır. Tamam. Paragraf. Gəlib deyirəm ki, section'ın içindəki paragraf. Sən məsəl üçün font size-ın olsun 20 piksel. Bunu da böyüdük. Hazırdır. A tagini düzəldəcəm. Bura diqqət edin. Gəlib deyirəm ki, section'ın içindəki A tagi. A tagin birinci altdan xəttinizi yığışdırırıq. Və ya sən deyirdin. Text decoration none. Gəlib text decoration none yazıram. Bu hazır. A taginin rəngini qara eləyəcəm. Nə yazıram? Color'ını black yazıram. A tagini istəyirəm ki, belə düzəldim. Start, girdim bura. A tagini belə düzəltmək istəyirəm. Ağ rəngdə olacaq, içindəki yazı qara olacaq. Belə. Bu necə düzəldirlər? Padding. A tagini belə düzəltmək üçün içəridən böyütməlisən, içəridən məsafə verməlisən, içəridən genişləndirməlisən. Aydındır? Bu padding nə olur? Padding içəridən, düzdür? İçdən məsafə. Gəlib A-ya yazıram ki, padding. Yazıram yuxarıdan aşağıdan 10 piksel, sağdan soldan 25 piksel. Bir də arxa rəngin olacaq, background color'ın white verirəm. Kənarların yumru olacaq. Nə yazıram? Border, radius 5 piksel. Gəlib baxıram. Belə bir şey olur. A tagini yuxarıdan aşağı gətirmək istəyirəm. Fonksiyal yazım böyük istəyirəm. A tagini istəyirəm paragrafdan biraz aşağı salım. Üst paragrafın üstündə. Yuxarıdan aşağı məsafə vermək nədir? Birinci problemi göstərəcəm, sonra həll yolunu göstərəcəm. Bax, yuxarıdan məsafə nədir? İki cür məsafə verə bilirik. Hansılardır? Margin padding. Bunları yaddan çıxarırsınız. Bunlar istisnalı deyil. Margin nə idi? Çöldən məsafə. Padding nə idi? İçəridən məsafə. A tagini yuxarıdan aşağı gətirmək üçün nə yazaram? Gəlin problemi göstərək. Padding çox yazsam nə olacaq? İçəridən problem olacaq. Məsələn, yazıram 40 piksel. Nə oldu? Bu deməli bu kod işləməyəcək. Düşdüm aşağı. Yazıram margin top. Yazıram məsələn 100 piksel. İşləmir. A tagi margin götürmür.
Ona görə problemi həll etmək üçün A teqindən yuxarıda nə yerləşir? Paraqraf. Gəl paraqrafa deyirəm ki, sənin mərcin aşağıdan nə idi? Bottom. Olsun bir ədəd. Oldu. Başa düşdünüz? Buranın strukturu da belə. Hover başa salıram. Deyirəm ki, section'ın içindəki A teqinin hoverında nə olsun? Üzərinə gələndə arxa rəngi bozarsın. Məsələn, yox, üzərinə gələndə background color black olsun, amma içindəki yazı ağ olsun. O bunu cümlə nə dedim, onu koda çevirək də. Gəl deyirəm ki, background color olsun black, amma color nə olsun white. Bu da oldu hover. Üzərinə gəldim, işlədim. Gördünüz? Aydın oldu burada. Hə? Şu axırıncı struktur başa salıram, çıxıb gerisin. Bir dənə section yaradıram. Buna class verirəm. Məsəl üçün adını qoyaq home. Bu section içində bir dənə böyük div olacaq. Böyük divin içində 6 dənə div olacaq. Burada display flex, flex wrap, margin auto. Bu kodları işlədəcəm ki, yəni bunları götürəsiniz. Gəl bir dənə birinci böyük div yaradıram. Adını qoyuram kart. Gələm bura. Birinci section çağırıram. Home'u çağırdım. Home'un bizim verəcəm. Nə qədər olacaq? Bütün ekran tutur. 100%. Height'ini də verirəm. Bütün ekran tutsun. Yaxşı. 100 nə? VH. Bir də görünmək üçün nə verəcəm? Background color. Məsəl üçün verirəm Verdi rəngini. Gəl baxıram. Bir dənə belə section var. Bu section içində bir dənə H1 qoyaq, home olsun, ya da lazım deyil. Bir dənə böyük div yaradaq. Yaratmışıq kart. Gəl böyük divimi çağırıram. Gəl belə yazaq. Home'un içindəki kart. Düzdür. Böyük divin bizini verirəm. Gəlin özünüz baxın, başa düşün. Gəldim bax. Nə göstərəcəksən? Həm icon qoymağı da göstərim. Ona elə bir şey deyim ki, hamısını düşsün videoda. Gəlin buram belə bir şey buradan göstərim. Tamam. Təsəvvür edin, burada bax böyük div var. Burada başlayıb, burada bitir. Bizi nə qədər olar? 100% section vizidir. Sən təsəvvür et, böyük divin burada başlayıb, burada bitir. Bizi nə qədər olar? 90%. Buradan 5%, buradan 5% çıxsan 90 verəcəm də. 90%. Heytini auto verəcəm. Amma hələlik dəqiq bir heyt verəcəm ki, heytini görək. Tamam. Hə? Var. Gəlib heytini auto yazıram. Düzdür? Background color gəlib red verirəm. Və baxıram ki, heç nə olmur. Çünki içində bir şey yoxdur. Heyt auto nədir? İçinə bir element girməlidir ki, ona uyğun bir hündürlüyü olsun həmin elementin. Tamam. Ona görə heytin gəlib verirəm bir 70 VH təxmin. Böyük divim burada. Böyük divi soldan sağdan ortaya gətirmək istəyirəm. 2-3 dəqiqə tutarıq. Bir dənə diqqətlə baxın tutarıq. Hə? Soldan sağdan ortaya. Margin auto. Gəldi soldan sağdan ortaya. Düzdür? Yuxarıdan aşağıdan necə gətirərəm? Gələrəm section'ıma deyərəm ki, padding top. Düzdür? Məsələn, verərəm 100 piksel. Gələr belə. Düzdür? Uşaqlar, bir şeyi sağdan, soldan, yuxarıdan, aşağıdan dəqiq ortaya gətirmək üçün 3 dənə kod da yaza bilərik. Bunlar hansılardır? Gəlirəm section'ıma deyirəm ki, sən display'in olsun flex. Display flex denir. Bundan sonra yazacağım ki, kodu işlədir. Align olsun center. Bir də justify content center. Bu hər şeyi, 3 dənə kod, hər şeyi soldan, sağdan, yuxarıdan, aşağıdan ortaya gətirir. Gəldi ortaya. Əsas bu strukturu bilməlisiniz, o saytları rahat yaza bilərsiniz. Bu video diqqətlə baxın. Yəni, bunu bir dənə başa düşsəz, hər şeyi rahat yazasınız. Burada hər şey deyirəm. Div ortaya gəldi. Bu divin içində 6 dənə div düzəldəcəm. Ben nöqtə kart yazdım.
Gəldim bura. Cardın içində nə olsun? Bir dənə icon qoymağı da göstərək burada. Video tutsun. Font açsın. CDN yazdım bura. Icon qoşmaq üçün linkin götürməliyik, düzdür? Linkin götürürəm. Linkin götürdüm. Hara qoyduq linki? Gələm hit teginçinə linki bura Ctrl V ilə yapışdırıram. Shift Alt F-i basıram, kodu səliqəyə salıram. Linki qoşduq. Qayıtdım arxaya. Font açsın free yazıram. Buradan hər hansı bir iconu götürürəm. Gəldim məsəl üçün iconu götürək. Bura bir dənə yazıram font. Buradan free'yə klikləyirəm. Ha, nə oldu Hüseyin? Məsəl üçün təzə icon gəlib. Gəl bunu götürək. Görək işləyir. Bunu götürdüm. Gəlirəm burada kardımın içinə bir dənə icon qoydum. Bu icondan sonra bir dənə H2 qoyacağam. Məsələn, bura yazıram hello. Bir dənə də y qoyacağam. Məsələn, sağa doğru əyil yazı olsun. Buna da yazıram Lorem 5. Belə bir şey yaratdım. Gələm bura. Bunu X vuram, lazım deyil. Və belə bir şey var. Bu kartdan 6 dənə olacaq bu divdən. Gəlirəm burada kart divini çağırıram. Nöqtə kartı çağırdım. Əslində bunu belə çağırmaz da. Onun içindəki, kartın içindəki kart. Çox dəqiq olur. İzin verəcəm, nə qədər verəcəm. Böyük divin içində 6 dənə div olacaq, amma 3-3 yan-bayan duracaqlar və 2 sətir olacaq. Bizlərə nə verərəm? Bayaq bunun eynisini yığmışam. 30%. Düzdür? Kiçik elementlər böyük elementin vizini həmişə 100 görürlər. İçində nə qədər element olacaq yan-bayan? Bir sırada 3. 100-ü isə bölürsən 33. Aralarında məsafə var. Hərəsini 3-5% çıxsan təqribi qiymət 30%. Gəlib vizini verirəm 30%. Heytini verirəm auto. Bir də bu divlərin görsənməyi üçün background color, məsələn, bir dənə rəng verək görək. Display. Axırda bu background colorları siləcəm. Çalışın işləyən background colorla işləyən hər şeyin dəqiq ölçüsünü görəsiniz. Bu divim hazır. Bu divimin içində istəyirəm ki, bütün yazılar bu divin içində ortalansın. Yazılar, tekstlər. Hansı kod yazırdır? Hı? Gəlib divə deyirəm ki, text align center. Və gəldi hər şey ortaya, gördünüz divin içində. Iconu böyüdəcəm. Deyirəm ki, çox uzun yazmıram da home'un içindəki, onu biliriz da. Cardın içindəki icon. Iconu həm i tagi kimi çağıra bilərsiniz. Çünki bu icon burada tagin adı nədir? I. Hanım, deyə burada. Həm də klassın adı ilə çağıra bilərsiniz. Məsələn, bununla çağıra bilərsiniz. Gəlin bununla çağırım, bir dəfə bununla gördüm. Kopyaladım. Gəlib burada deyirəm ki, bunun içindəki bu icon. Düzdür, çağırdım belə. Deyirəm ki, sən font size-ın böyük olsun. Məsələn, gəlib verirəm bir 35 pix. Böyüdü icon. Tamam. Sonra. Cardın içindəki H2-ni çağır. Bunu da biraz böyüdürəm. Məsələn, font size verirəm bir 35 pix. Tamam, bu da böyüdü. Yox, yazını falan böyütmək onlar lazım deyil. Bu divdən 6 dənə olacaq. Gəlirəm burada, kartı kopyalayıram. Bu kartın içində 2, 3, 4, 5, 6 dənə koydum. Bunları 3-3 yan-bayan gətirməliyəm. Birinci 6-da yan-bayan gəlməli. Birinci necə gələyim? Böyük elementə nə yazıram? İçindəki hər şey yan-bayan gəlir. Düzdür. Gəlirəm böyük elementi tapıram. Deyirəm sənin displayin olsun flex. İndi nə yazırıq ki, yer çatmıyor və sürüsün digər elementlər aşağı düşsün. Əsas bu koddur. Bax, divimin vizi 90-dır. Divlərimin vizi isə 30%-dir, düzdür? Bir sətirdə 90% yerdə neçə dənə 30%lik vizi olan element görsənə bilər? 3 dənə. Amma burada 6 dənə görsənir. Problem nədir? Sıxılırlar bunlar. Bunları aşağı salmaq üçün bir dənə kod var. Yer çatmayan digər elementə sürüsün çıxın aşağı. Böyük elementə gəlib deyirəm ki, flex wrap. Bu kodu yadda saxlayın. Oldu. Aralarında məsafə vermək üçün gəlib deyirəm justify content space between. Məsəl üçün altdan məsafə vermək üçün gəlib 30 pixel. Ya da kartlarıma gəlib burada şey də verə bilərəm.
mərcin batını verib alt sata məsəl verə bilərəm. Buradan sonra gəlirəm. Section'ın heytini eləyirəm 6. Lazım deyil. 6. Tamam. Section'a deyirəm ki, sən yuxarıdan aşağıdan paddingin olsun 70 pikselin sıfıra. İçərdən biraz məsafə. Bura hazır. Gəlirəm böyük dilimin heytini deyirəm 6. Bu da hazır. Tamam. Sonra. Uşaqlar. Bu qədər. Gəlirəm buradan. Böyük dilimin background'unu silirəm. Balaca dilimin background'unu silirəm. Yox. Bir dənə burada gəlib balaca dilimin məsələn border. Bir piksel solid white verirəm. Belə bir şey olsun. Tamam. Struktur budur. Margin auto, text align center, flex wrap wrap. Başa düşdünüz bu kodları? Hə? Bu videonu atacağım qrupa. Video biraz uzun oldu, 50 dəqiqə falan oldu. 2 dənə video atacağım. Cəmi hardasa 1 saat yarımdır. Bu videoları diqqətlə baxıb, analiz edib başa düşsəz, növbəti saytları çox rahat yığasınız. Hamısı bundan asılıdır. Tamam. Bu qədər. Tapşırıqları bir dənə verim.